Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti işsiz və iş axtaranlar üçün əmək yarmarkası keçirir. Cari ilin yanvar-fevral ayları ərzində 16 şəhər və rayonda aktiv məşğulluq tədbiri keçirilib. Yarmarkalarda 5000 işsiz vətəndaşa münasib iş yerlərinə, həmçinin vakant iş yerlərinə göndərişlər verilib. Peşə və ixtisası olmayan yaxud peşə bacarığına uyğun iş tapılmasında çətinlik yaranan şəxslərin peşə hazırlığına, ödənişli ictimai işlərə, özünə məşğulluq proqramına cəlb edilməsi üçün qeydiyyat aparılıb. Ümumilikdə bu il Respublikanın 58 şəhər və rayonunda 100 əmək yarmarkasının keçirilməsi planlaşdırılıb. Bu cür yarmarkaların keçirilməsində əsas məqsəd isə gənclərin eləcə də iş tapmaqda çətinlik çəkənlərin işə cəlb olunaraq məşğulluqlarının təmin edilməsidir. Öz peşəsinə, ixtisasına uyğun iş tapmaqda çətinlik çəkən vətəndaşlar da olur təbii ki bu əmək yarmarkalarında. Bunun üçün yarmarkalarda məsləhət masaları fəaliyyət göstərir. Həmin məsləhət masalarında vətəndaşlara yarmarkaya gələn işsiz və iş axtaran şəxslərə Dövlət Məşğulluq Xidməti tərəfindən həyata keçirilən digər aktiv məşğulluq tədbirləri haqqında məlumat verilir. Yeni bir peşəyə yiyələnmək istəyən şəxslərin və yaxud da ki öz bilik və bacarıqlarını daha da təkmilləşdirmək istəyən şəxslərin peşə hazırlığı kurslarına qeydiyyat aparılır.